Ötən il Dövlət Toxum Fondu tərəfindən ölkəmizə 340 ton elit buğda toxumu ithal olunub. Fermer və təsərrüfat sahibləri tərəfindən alınan buğda toxumları ölkənin müxtəlif regionlarında əkilib. Hazırda Beyləqan və Göygöl rayonlarında, eləcə də digər regionlarda Dövlət Toxum Fondu tərəfindən toxumla təchiz edilən toxumluq sahələrə baxışlar keçirilir, fermer və təsərrüfat sahibləri ilə söhbətlər aparılır. Yerli və xarici buğda sortlarının toxumçuluğu ilə məşğuluq. Hal-hazırda durduğumuz sahə 40 hektar sahədir. Dövlət Toxum Fondundan aldığımız 8 ton Alexeyevich toxumundan səpmişik. Karbamid gübrəsi səpiləcəkdir. Onun arxasında herbisit veriləcəkdir. 200 kilogramdan amofos gübrəsi vermişik. Biz yüksək məhsuldarlıq gözləyirik.